28. testte dikkat ederek 5 numara verilir ve diğer numaralardan biri Dedeqorqud epusunun müqəddiməsindən götürülmək. Qız anadan görməyincə Öcdə Almaz həqiqətən biz bilirik ki Dedeqorqud epusunun müqəddiməsində Qorqud Atanı dilindən deyilən, yəni belə fikir var ki o sözlər Qorqud Atanın dilindən deyilib, bir çox hikmətli atalar sözü verilib və onlardan burada verilir ki onlardan biri müqəddimədən götürülməyib. Qız anadan görməyincə Öcdə Almaz bu Dedeqorqud eposunun müqəddiməsindəndir. Oğul atadan görməyincə Süfrə Açmaz bu da var. Eposun müqəddiməsində var və dərslikdə öz əksini tapıb. Ərmalına qıymayınca adı çıxmaz. Bu da həmçinin. Əcəl və də irməyincə kimsə ölməz. Bu nümunədə var. Haqq nazilər ancaq üzülməz. Bu da məşhur atalar sözümüzdür. Amma Dədə Qorqud eposunun girişində bu atalar sözünə yer tapmayıb. Demək testimizin doğru cavabı E variantıdır.